Salam. Ötən gün Azərbaycan daha bir rayonu bir güllə atılmadan belə azad etdi. 10 noyabr razılaşmasına əsasən Laçın rayonu Azərbaycana təhvil verildi və beləliklə Ermənistanın məğlubiyyətlə barışması 10 noyabr bəyanatını imzalaması ilə artıq 3-cü rayon Azərbaycana təhvil verildi. Bu məsələləri biz həmkarım Yeni Müsavat qəzetinin baş redaktorunun birinci müavini Azər Ayxanla müzakirə edəcəyik. Azər, xoş gəlmisən. Sağ olun, təşəkkür edirəm. Biz adətən siyasətçilərlə bu studiyada müzakirələr aparırıq, amma artıq biz həmkarıq, indi studiyada iki nəfər və dünənki qələbə, eləcə də prezidentin xalqa müraciətində bir sıra maraqlı detallar var idi. Gəl onu müzakirəyə başlayaq. Əvvəlcə Laçının Azərbaycana təhvil verilməsi və Laçın kimi strateji əhəmiyyətli rayonun işğaldan azad olunması. Bunu müzakirə edək əvvəlcə. Fürsətdən istifadə edib mən Azərbaycan xalqını, o əsasən də Laçınlı qardaş bacılarımızı təbrik edirəm. 28 ilə yaxın bir müddət idi ki, Laçın rayonu işğaldaydı və Laçın rayonu işğal olunması Dağlıq Qarabağın Ermənistanla yolunun açılması deməkdir. Bu baxımdan mən xatırlayıram, yəqin siz də xatırlayasınız, 92-ci ilin o məşum günündə Laçın işğal olunmasından sonra bunun Azərbaycan üçün nə qədər böyük bir itki və Azərbaycanda nə qədər böyük bir problemlər yaradacağı müzakirə olunurdu. Çox şükürlər olsun ki, Laçın rayonu itkisiz, döyüşsüz Azərbaycana geri qaytarırdı. Bu da heç şübhəsiz ki, Azərbaycanın bu 44 günlük müharibədə qalib duruşu ilə bağlıdır. Nəticə bizim xeyrimizə idi. Biz müharibədə Ermənistanı əzici üstünlükdən udduq. Və şərti biz diktə elədik. Və şərti biz diktə elədik və Azərbaycan diktə eləyən tərəf, qalib olan tərəfdir. O baxımdan da Ermənistan görün hansı vəziyyətdə düşüb ki, görün hansı vəziyyətdə düşüb ki, onun üçün bir nəfəslik rol oynayan Laçını Azərbaycana qeyd şərtsiz və müharibəsiz, hərbsiz geri qaytarmağa razı olub. Bunun özü təkcə Laçının da yox, Ağdamın, Kəlbəcərin və Laçın rayonların, bu üç rayonun Azərbaycana geri qaytarılması Ermənistandakı vəziyyətin xəritəsidir. Yəni, bu o deməkdir ki, Ermənistan məhv olmaq ərəfəsində idi və o imdad dilədi, yalvardı, Azərbaycanın ayağına düşdü və bu rayonları, o cümlədən də Laçını geri qaytarmaq üçün razılaşdı. Buna qədər isə Ermənistanın tövrü tamam başqaydı, diktə eləyirdi, Azərbaycanı aşağılayan şərtlər irəli sürürdü, amma 44 günlük müharibə Ermənistanın, necə deyərlər, ağlını başına gətirdi. Ona reallıqları başa saldı, xəyal dünyasından ayrılmasına səbəb oldu ki, yəni bu vəziyyət belə davam eləyə bilməyəcək. Sən işğal elədiyin Azərbaycan torpaqlarından əl çəkməlisən, ilk öncə 44 gün dediyimiz kimi bunu müharibə ilə Azərbaycan tərəfə başa saldı, sonra isə bu müharibədə məğlub olduqdan sonra o kapitulyasiya sənədinə bərabər tutulan həmən sənədi imzaladı və orada götürdüyü öhdəlikləri yerinə yetirməkdədir. Azərbaycanın 44 günlük vətən müharibəsində üstünlüyü və sonra aparılan danışıqların indi detalları açıqlanır və məlum olur ki, Azərbaycana sərf etməyən, qani etməyən şərtlər də olub və Prezident İlham Əliyev bu şərtlərə qarşı çıxıb və nəhayətində 10 noyabr bəyanatı ortaya çıxdı. Bu danışıqlarla bağlı fikriniz nədən ibarətdir? Biz jurnalist olaraq bu prosesləri yaxından təqib eləmişik. Siz də, biz də, hər birimiz bizim gündəlik həyatımızın içində olan bir epizod olub. Daha doğrusu bir hissə olub Dağlıq Qarabağ hadisələrindən bağlı. Təkcə bir vətəndaş kimi yox, həm də peşəmizdən irəli gələrək biz bu məsələlərdən daim maraqlanmışıq. Elə gün olmayıb ki, məsəl üçün Yeni Müsavat qəzetinin 2 səhifəsi, 3 səhifəsi, bəzən daha çox bir səhifəsi Qarabağ məsələsindən bağlı mövzulardan əhatə olunmasın. Amma dün Azərbaycan Prezidenti İlham Əliyevin xalqa müraciətində çox sensasiyon məqamlar ortaya çıxdı. İlham Əliyev indiyənə qədər cəmiyyətə açıqlanmayan, açıqlanması lazım bilinməyən,
gizli saxlanması məsləhət olan məlum, məlumatların hesab edirəm ki, bir qismini açıqladı. Və mən inanıram ki, növbəti mərhələlərdə də Azərbaycan rəhbəri və hakimiyyətə daxil olan ayrı-ayrı məmurlar bu məsələlərlə bağlı olduqca maraqlı və sensasiyon sayıla bilən məlumatlar açıqlayacaqlar. Və bir daha görünür ki, Azərbaycan və onun Ali Baş Komandanı uzun illər imiş Azərbaycanın işğal altındakı torpaqlarının hərb yolu ilə qaytarılması istiqamətində ciddi işlər görüb. Bu, bir ayın, iki ayın, üç ayın və yaxud bir iki ilin işi deyil. Dövlət, Azərbaycan dövləti sistemli şəkildə müharibəyə hazırlaşıb. Və paraleldə diplomatik addımları da öncədən müəyyən edib ki, mənə hansı variantlar sərf edir. Və zaman zaman Azərbaycan prezidentinin dilindən eşidirdik ki, müharibə qaçılmazdır və biz əzici üstünlüklə müharibə başlasa, Ermənistanı məğlub edəcəyik. Gün o gündür. Biz o deyilənləri, o proqnoz edilənləri, arzu edilənləri bugün real həyatda yaşadıq. Və Azərbaycan müharibəni uddu, düşmənə, işğalçı tərəfə öz şərtlərini diktə elədi. Və hesab edirəm ki, artıq bir mərhələ qapandı. Artıq Dağlıq Qarabağ münaqişəsi deyə bir şey yoxdur. İndi Azərbaycan siyasi diplomatik sahədə hərbdən sonra, müharibədən sonraki mərhələni uğurlu şəkildə aparır və inanıram ki, bunu da 44 günlük müharibəni necə uğurdan başa vurdusa, bu siyasi diplomatik sahədəki prosesləri də Azərbaycan xalqının, Azərbaycan dövlətinin mənafeyinə uyğun olaraq və beynəlxalq qanunlar çərçivəsində başa vuracaq və biz bundan xeyri qazanacağıq. Həm siyasi baxımdan, həm iqtisadi baxımdan, həm xalqımızın düşdüyü dərin depressiv vəziyyətdən çıxmaq baxımından Azərbaycan çox böyük hədəflər müəyyənləşdirir və o hədəflərə çatacağına əminəm. Azərbaycanın gücü, potensialı və strateji yanaşması bölgədə yeni bir reallıq yaratdı. 27 sentyabra qədərin öz reallıqları var idi və bugünün öz reallıqları var. Artıq Dağlıq Qarabağ ərazisində yaşayan ermənilər də bizim vətəndaşlarımızlar və prezident də bunu müraciətində qeyd elədi. İndi artıq diktə eləyən tərəf bizik və beynəlxalq təşkilatlar da, qərb dövlətləri də, fövqəli dövlətlər də artıq bizim şərtlərlə, bizim yaratdığımız reallıqlara uyğun siyasət yürütməlidir. Amma biz həmsədrlərin səfərlərinə baxırdıq, gedirdilər, gəlirdilər, nəsə gözləyirdik. Amma məlum olur ki, biz artıq öz gücümüzlə münaqişəni həll elədik. BMT Təhlükəsizlik Şurasının 28 illik qətnamələri icra elətdirməyə məcbur etdik Ermənistanı və yeni reallıqlar yaranıb. Bu reallıqlarla bağlı fikrin nədir? Var bəy, prezidentin çıxışında da bu dediyiniz məsələlər bir neçə istiqamətdən təhlil olundu. Onlardan biri odur ki, bölgədə yeni bir ittifak yaranır. Azərbaycan Türkiyə və Rusiya ilə anlaşma şəraitində bu müharibəni başladı və başa çatdırdı. Müharibə başlamazdan öncə, hətta müharibə başlayandan bir neçə gün sonra da Azərbaycan ictimai rəyində əsas aparıcı tezis nə idi? Rusiya müdaxilə edəcək, Rusiya imkan verməyəcək və biz 10 oktyabrda Moskvada Xarici İşlər Nazirlərinin, Ermənistan, Rusiya və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşündən sonra humanitar ateşkəsin əldə olunmasından sonra Azərbaycan cəmiyyəti nə qədər ruhdan düşmək, daha doğrusu ruhdan düşdü. Nə qədər başqa söhbətlər çıxdı ortaya. Pesimizm yarandı sanki. Pesimizm yarandı. İnsanlar ümidlərini itirdilər ki, artıq müharibə bitdi. Amma bu belə olmadı. Onda sonra da səhv eləmirəmsə bir humanitar ateşkəs. Artıq sonrakılarda həmin reaksiya olmadı. Həmin reaksiya birinci olmadı və Azərbaycan bölgədə bir söz sahibinə çevrildi. Müharibə apara-apara. Və Rusiya, Azərbaycan, Türkiyə nümunəsində bölgədə yeni, sağlam, strateji bir birliyin yaranmasının biz şahidi oluruq. Və bu təkcə hərbi siyasi müttəfiqlik deyil.
Dün fikir verdinizsə, Dövlət başçısı da dedi ki, yeni iqtisadi birliyin, blokun yaranması istiqamətində də iş gedir. Naxçıvan dəhlizinin, Naxçıvan dəhlizi kontekstində söylədi bunu ki, Azərbaycan, İran, Rusiya, Türkiyə və razı olarsa və Azərbaycan tərəfi razılıq verərsə, Ermənistan o yeni iqtisadi birliyə daxil olub çox ciddi nailiyyətlər əldə edə bilərlər. Və fikir verirsiniz mi? Hər şey Azərbaycan üzərindəndir. Azərbaycan elə bir bölgədə yerləşir ki, buradan Rusiya da yararlana bilir, Türkiyə də yararlana bilir, İran da yararlana bilir, hətta Qərb özü də yararlana bilir. Amerika Birləşmiş Ştatlarının buradan nə qədər projeləri reallaşdırır. İndi mövzumuz o deyil, biz o baxımdan onun üstündən ötəri keçirik. Enerji dəhlizidir və Avropaya uzanan Azərbaycandan, Abşerondan Avropaya, Avropa ölkələrinə gedən o enerji xətlərini biz nəzərdən qaçırmamalıyıq. Bu baxımdan Qərbin, Avropanın, onun ayrı-ayrı ölkələrinin Azərbaycana yönəlik qısqanc münasibəti, cığal münasibəti, şantaja bərabər davranışları bölgədə yaranan yeni keyfiyyətcə tamamilə başqa bir birliyə qarşı olan reaksiya dəsrində. O, Ermənistanı müdafiə eləmir ki, təkcə tutaq ki, Fransa senatının məlum qətnaməsi Ermənistanı müdafiə eləmək xətrinə deyil ki, və yaxud başqa Avropa ölkələrinin, Avropa institutlarının bu məsələlərlə bağlı tutduqları qeyri-obyektiv mövqələri Ermənistanı müdafiə eləmək deyil. Daha məkirli maaşları var özləri. Onlar başa düşürlər ki, Azərbaycan bölgədə söz sahibinə çevrilir, növbəti bir Türk-Müsəlman dövlətinin böyüməsi prosesi gedir və Azərbaycan bu prosesin mərkəzində yanına aldıqları isə hər zaman Avropanın və onun ayrı-ayrı institutlarının siyasi axınlarının qibdə ilə qarşıladığı ölkələr var. Və biz öz bölgəmizin söz sahibiyik. Təkcə Azərbaycan yox, dediyim kimi Rusiya, Türkiyə, Azərbaycan, İran və əgər ağılları olsa, zəkaları olsa, gələcəyə görmək imkanları, fərasətləri olsa, Ermənistan da bu nəhəng projeyə qoşula bilərlər və Ermənistanın başqa bir yolu yoxdur. Nə qədər lobby pulundan yaşamaq olar? Bu məğlubiyyətdən sonra isə lobby də pul verilir. İqtisadiyyat çöküb, ordu yoxdur. Sosial vəziyyət gərgin, siyasi vəziyyət gərgin, ölkə vətəndaş müharibəsi ərəfəsindədir. Ermənistanın milli valyutası ciddi şəkildə devalvasiyaya uğruyub. Belə bir təqdirdə onların başqa bir yolu yoxdur və prezident də, Azərbaycan prezidenti də bunun yolunu göstərir ki, Ermənistan Azərbaycanın şərtlərini qəbul eləməlidir. Prezidentin sözləri də desə, özünü yaxşı aparmalıdır və ona yaradılan bu imkanlar, regionda yaradılan bu siyasi iqtisadi birliklərdən Ermənistan da öz nəsibini ala bilər. Yetər ki, o işğalçılıq siyasətindən, faşizmdən əl götürsün. Biz cəhbədə də, masada da qalibik. İndi yeni bir mərhələ başlayır. Məcburi köçkünlərimizin dağıdılmış, heç bir tikilinin artıq qalmadığı rayonlara geri qaytarılması, orada yenidən qurulması həmin ərazilərin və bu heç də müharibə aparmaqdan asan məsələ olmayacaq. Bilirsiniz, Azərbaycan növbəti mərhəliyə daxil olur deyərkən həm də bu məsələ var. Və inanıram ki, Azərbaycan dövləti üzərinə düşən bu böyük məsuliyyətli işi də uğurla yerinə yetirəcək. Birincisi, burada oradan işğal zamanı didərgin düşmüş məcburi köçkünlərin öz ata-baba torpaqlarına qayıtmalarının istəyi var. Bunların hamısının arzusu odur ki, işğaldan azad olunsun və onlar getsinlər, həyatlarını qaldığı yerdən davam elətdirsinlər. Bu birinci amildir ki, yəni o baxımdan heç bir problem olmayacaq. İkincisi, Azərbaycanın güclü dövləti var, vəsaitimiz var və çox ciddi perspektiv imkanlarımız yaranır bu işğaldan azad olunmuş torpaqlardan bağlı. Həm də ondan əlavə də indiyənə qədər Azərbaycanın neftdən və digər təbii sərvətlərdən əldə eləmiş vəsaitləri var ki, onlar ehtiyat
kimi saxlanılıb. Və indi aydın olur ki, bax, o ehtiyat vəsaitlər bugün üçün saxlanılıb. İşğaldan azad olunan torpaqların o ərazilərdə quruculuq işlərinin görülməsi üçün yetərincə Azərbaycan dövlətinin həm maddi imkanları var, həm də bilirsiniz, indiyənə qədər bu quruculuq işlərinə baxırıq da, istər Bakıda, istər rayonlarda çox böyük zövqlə, müasir tələblərə cavab verən, həmçinin o tarixliyini qoruyaraq Bakının digər ərazilərimizdə bu işlər görülür. Və inanıram ki, Qarabağda da, işğaldan azad olunmuş digər torpaqlarımızda da bu proses çox uğurdan gedəcək. 2016-cı ildə Lələtəpə azad olundu və qısa müddət ərzində Cocuq Mərzanlı sanki bir şəhərə çevrildi. Bəli, nümunə var da ortada ki, yəni bu Azərbaycanın bu baxımdan probleminin olacağını düşünmürəm. Və təbii ki, bu məsələlərdə beynəlxalq maliyyə qurumlarının da kreditlərindən yararlanmaq olacaq. Mən bu sahə üzrə mütəxəssis deyiləm, əndə hər halda biz bunun belə olacağını gözləyirik. Həm də bu müharibə dövründə Azərbaycanda bir həmrəylik biz müşahidə elədik və yəqin ki, iş adamları, sahibkarlar da bu məsələdə dövlətə dəstək verəcəklər. Quruculuq işlərində, hansısa tikinti şirkətinin gedib orada bir bina inşa eləməsindən tutmuş, tutaq ki, digər məsələlərə qədər. Mən məsələyə qlobal yanaşıram. Bunu hansısa biznesmenin, iş adamının, hansısa şirkətin öz fəaliyyəti kimi dəyərləndirməyin əleyhinə məsələnin əslində. Yəni, o həm də bizim yaramıza məlhəm olmaya bilər. Bu, o qədər qlobal, nəhəng miqyaslı bir işdir ki. Yox, sadə bir dəstək olacaq sadəcə. Dəstəkləri necə olar, məsəl üçün? Hansısa bir şəhid ailəsinin diqqətdən kənarda qala bilər obyektiv səbəbdən. Çünki və yaxud hansısa bir qazimizin, yaralı bir əsgərimizin bir sosial məsələsi olar. Dövlət ona yetişənə qədər o iş adamı, o imkanlı şəxslər o ailələrə əl uzada bilər. Amma bu məsələni də dövlət öz üstünə çəkməlidir. Vətən uğrunda savaşmış, sağlamlığını itirmiş və yaxud şəhid olmuş hərbiçimizin ailəsi görməlidir ki, dövlətin onun üzərində bir, necə deyərlər, bir diqqəti var, qayğısı var. İndi müharibə yeni başa çatıb. Biz hələ yaralarımızı sarıyıb qutarmamışıq. O yaralarımızdan qan axır. Ona görə dövlətin bu və digər məsələlərdə qınanmasına cəhdlər olur ayrı-ayrı qruplar tərəfindən. Mən sosial şəbəkədə varıq. Amma əslində şəhidlərə və qazilərə qayğı həm də cəmiyyətin bozudur. Hər şey dövlətdən gözləmək olmaz. O həm də, bilirsiniz necədir? Bəzən şəhid və qazi ailələri adından elə danışırlar ki, bəzi adamlar əslində qalanda o şəhid olmuş şəxsdə, qazi olmuş şəxsdə heç vaxt müharibəyə gedərkən, vətəni qorumağa gedərkən bunun maddi qarşılığını gözləməyib və canını vətəninə halal edərək gedib vuruşub şəhid və yaxud da qazi olub. Azər, çox sağ ol, minnətdaram. Xatırladım ki, qonağım Yeni Müsavat qəzetinin baş redaktorunun birinci müavini Azər Ayxan idi. Biz 10 noyabr razılaşmasından sonra 3 rayonun, Ağdam, Kəlbəcər və Laçının Azərbaycana heç bir qansız, heç bir gülləsiz geri qaytarılmasını müzakirə edirdik və Prezident İlham Əliyevin xalqa yekun müraciəti deyək buna, müharibənin yekunu ilə bağlı müraciətində də bir sıra maraqlı detallar var idi və Azər Ayxanla həmin detalları müzakirə etdik. Sağ olun.